Aydan Axundzadə 1988-ci ildə Bakıda dünyaya gəlmişdir. 33 yaşındadır. İbrahim Çingiz 1994-cü ildə Bakıda anadan olmuşdur. 27 yaşındadır. Elxan Yunis 1971-ci ildə Gəncədə dünyaya gəlmişdir. 50 yaşındadır. Məmməd Verdiyev 1959-cu ildə Kəlbəcərdə dünyaya gəlmişdir. 62 yaşındadır. Niyaz İlyasoğlu 1988-ci ildə dünyaya gəlmişdir. 33 yaşındadır. Pərvanə Qurbanova 1965-ci ildə dünyaya gəlmişdir. 56 yaşındadır. İlham Hüseynov 1967-ci ildə dünyaya gəlmişdir. 54 yaşındadır. Murad Meyfəliyev 1995-ci ildə Gəncədə dünyaya gəlmişdir. 26 yaşındadır. Vaqif İbrahimov 1979-cu ildə dünyaya gəlmişdir. 42 yaşındadır. Cəmilə Muradova neçə yaşında olduğu barədə məlumat yoxdur.